Keçən söhbətdə dedik, mənəvi gücün əsas göstəricilərindən biri nədir? Mənəvi gücün əsas göstəricilərindən biri qəzəbə hakim olmaqdır. Qəzəbə hakim olmaq. Bir adamın gücünün ən əsas əlamətlərindən biri qəzəbə hakim olmaqdır. Hədis dəlil gətirim sizə. İmam Baqir əleyhissalam, Məhəmməd Baqir əleyhissalam buyurur ki, Lə quvvətə kəraddil qəzəb. Qəzəbi rədd eləməkdən daha böyük bir qüdrət yoxdur. Ən böyük güc qəzəbi rədd eləməkdir. Qəzəbə qələbə çalmaqdır. Güclü olmağın həm yolu, həm əlaməti qəzəbə hakim olmaqdır. Niyə şəhvətə yox, başqa hisslərə yox qəzəbi vurğulayır? Niyə gücün əlaməti qəzəbə hakim olmaqdır? Onu deyəcəm. O da başqa hisslərlə mübarizə də gücün əlamətidir. Amma heç nə deyir qəzəbə qalib gəlmək kimi güc əlaməti sayılmır. Onun dəlili var. Əl-Əleyhissalamdan bir hədis deyim. Buyurur ki, dostlarınızı 3 dəfə qəzəbləndirməklə imtihan edin. Yəqin ki, məqsəd budur, məqsədli şəkildə qəzəbləndirəsən. Yəni, dostluğunuz ərzində 3 dəfə sizin müqabilinizdə qəzəblənsin. Onun reaksiyasına baxın, sonra onu dost seçin, yoxsa seçməyin. Ona baxın. Gör, necə reaksiya verir. Gördün ki, 3 dəfə qəzəblənmədi, səbr elədi. Deməli, bu qüdrətli adamdır. Qəzəbini idarə eləmək qüdrəti var. Ya varsa, deməli, yaxşı adamdır. 2 dəfə yox. 1 dəfə yox. 1 dəfə qəzəbləndirdim, qəzəblənmədi. Kifayət eləmir. Tələsmə qiymət verməyə. Niyə 3 dəfə onu da deyəcəm? 3 dəfə şərtidir, yəni bir neçə dəfə. Niyə 1 dəfə yox, 2 dəfə yox? Bir neçə dəfə. Onun da səbəbi var. Gördün ki, qəzəbinə hakim oldusa, ondan dost ol. Çünki güclü adamdır. Zəif adamla dost olarsan, səni də zəiflədər. Güclü adamla dost olarsan, güclənərsən. Əllamə Təbətəbai deyir ki, maddi sıxıntı içində yaşayırdıq, əzab əziyyət içində. Hər dəfə gedib Əllamə qazını görürdü, böyük ailəsi var idi, fəqirli içində yaşayırdı. O qədər aram idi, sevinc içində yaşayırdı ki, gedib onun yanında güc toplayıb təzdən həyatımıza davam edirdi. O qədər güclü şəxsiyyət idi. Güclənmənin yolu qəzəblə çarpışmaqdır. Qəzəbi əzməklə insan güclənir. Məsələn, çox adam var, deyirsən, Allah əsəbləşdirmə mənim, halım yoxdur mənim. Halım yoxdur mənim. Ona bənzir ki, bir adam məsələn idman eləmək üçün gedir, deyir ki, daş qaldırmaq istəmirəm. Deyirlər də, bura ne üçün gəlmirsən? Həyatda qəzəbləndirmə cəmatdan umasan, bu çox yanlış yoldur. Sən gərək biri gəlsin, səni əsəbləşdirsin ki, güclü olasan. Sən niyə qaçırsan o hadisələrdən? Biri gəlsin, səni əsəbləşdirsin ki, güclü olasan. Ən yaxşı adamlarla da dostluq eləsən, hərdən mütləq bir hadisə olacaq ki, səni qəzəbləndirsin, özündən çıxartsın. Bəzən bilmədən də ona şərait yaranacaq. Sizə hörmətsizlik olmasın, bir alimlərdən biri bu misalı çəkir, mən də sizə deyim, insanı nəyə bənzədir? Deyir, insan boks kisəsi kimi bir şeydir. Boks kisə var ya, asırlar, onu hər tərəfdən vururlar. İndi məsələn, kisə deyək ki, mənə niyə vururlar? Deyərlər ki, səni elə buna görə yaradırlar ki, assınlar oradan, vursunlar səni. İnsan da belə bir varlıqdır. İnsan elə buna görə yaranıb ki, onu gəlsinlər, qəzəbləndirsinlər, ona zərbə indirsinlər, o möhkəm diyansın. Amma o kisə ilə insanın fərqi budur ki, insan vurulduqca güclənir, döyüldüyücə bərkiyir. İnsanın fərqli xüsusiyyətidir. Keçən dəfə dedi, bu həyatın fəlsəfəsidir. Deyir, mömini ya həyat yoldaş əziyyət, ya möminə həyat yoldaş əziyyət verəcək, ya qonşusu, onlar da olmasa yoldan keçən biri. Mütləq qəzəbləndirəcək. Çünki həyatı Allah belə proqramlaşdırıb, belə qurub bizim üçün. Bəzən pisliklərinə görə yox.
Sadece təbii olur ki bizi kimse qəzəbləndirir. Təxminən bilirsiniz neyə bənziyir? O körpə uşaq yeni dünyaya gəlir. O pis deyil ki ata-anasına əziyyət verir. Məsələn gecə durur ağlayır. Uşağın pisliyi deyil. Təbiətidir belə. Təbiəti. Bəzən də təbiət tələb eləyir. Heç pis adam deyil. Amma ha nəsə hərəkəti ilə bizdə bir qəzəb hissi yaratmaq şəraiti yaranır. Həyatın qaydası budur. Haşiyə çıxım, uşağa baxmaqdan söz düşdü. Ona görə qadınlar bir sıra cəhətlərdən kişilərdən daha güclüdür. Biz elə qadına zəif deyilir, amma bir sıra cəhətlərdən qadın kişidən güclüdür. Daha möhkəmdir kişidən. Allahın da qadından gözləntisi bəzi məsələlərdə kişidən daha çoxdur. Məsələn, qadın söyüş söysə, hədislərdə var ki, kişidən daha artıq cəzalandırırlar. Çünki qadında güc var bu baxımdan. Qadın analığı da elə bundandır. Kişi uşağa o qədər səbir eləyə bilməz ki, qadın səbir. Bu qadının gücünün göstəricisidir. Elə biz hər şeydə qadını kişidən zəif bilirik, xeyr. Niyə görə qadının həyası daha təbiidir? Yəni qadın həyasızlıq eləsə kişidən daha çox cəza verirlər. Çünki qadın möhkəmdir bir sıra cəhətlərdən. Kişidən daha çox bir sıra baxımlardan hakimdir özünə. Sözün qısası qəzəbə hakim olmaq güc əlamətidir. Niyə demir ki, şəhvətə hakim olmaq güc əlamətidir? Çünki qəzəb əvvəla neçə ünsürdən təşkil olunur ki, şəhvət o ünsürlərdən təşkil olunmur. Qəzəb neçə dənə daxili xislətin üzə çıxmasıdır ki, qəzəbi boğmaqla o xislətləri əzmiş olursan. Qəzəb elə-belə yaranmır. Qəzəbin içəridə qaynağı var. O qaynaqlar neçə məsələdir? Birləşir, qəzəbin tərkibinə baxsaq, necə bir, məsələn, şirənin tərkibi yazılır, bir nəyinsə tərkibin qeyd olunur. Qəzəbdə neçə şeydən ibarətdir, tərkibi var. O tərkibə diqqət eləsək, görərik ki, şəhvətdən daha əhəmiyyətlidir onu əzmək. Digər tərəfdən isə şəhvətə hakim olmayan insan heç olmasa hansısa bir cazibənin nəticəsində ona tərəf gedir. Yenə demirəm, haqq qazandırarsan, amma müəyyən qədər bəzən keçmək olur. Amma qəzəblənməyin bir ləzzəti də yoxdur axı. Ki ona güzəşt eləyəsən. Qəzəb neçə ünsürdən təşkil olunub, ona işarə eləmək istəyirəm. Qəzəb nədən ibarətdir? Neçə ruhi sifətdən ibarətdir? Birincisi, qısa deyib kəsəcəm ki, çox dayanmayayım. Birincisi, özünü sevmək. Həmişə bizim bəlamızdır, söhbətlərimizin ana mövzusudur. Özünü sevmək. İstəklər, meyllər, istəklərə çatmır, əsəbləşir. Çox istəyir axı filan şey, özünü istəyir. Narahatçılıq yaradan bir şey bunu əsəbləşdirir. Rahat tələbdir, uşaq səs salır, düşür anasının üstünə. Ged onları sakitləşdir filan. Çünki özünü çox istəyir. Mən demirəm, ana uşağın sakitləşdirməsin. Bunu deyəndə elə çıxmasın ki, analar desin, görsən, deyir ki, uşaq başlı başına qalsın, evi dağıtsın. Yox, ananın iş, boynuna düşən iş var, amma əsəbləşmək niyə? Söhbət ondan gedir. Qəzəblənmək niyə? İnsanın istəkləri, meyilləri onun əsəbinin qaynağıdır. İstəkdə, istəklərdə hər insanda müxtəlifdir, eyni deyil. Fərqli-fərqli istəklər var. Diqqət eləyin, nəyi demək istəyirəm? Ona görə deyir, üç dəfə qəzəbləndir. Axı, hər insanın bir istəyi var. Ola bilərsən birinə maddi zərbə vurdun, əsəbləşmədi. Çünki pula bağlılığı yoxdur. Demək ki, bu fəzilətli adamdır. Bu zatən pula bağlı deyil, bunu əsəbləşdirməməyə təbiidir. Ola bilsin ki, qüruruna toxundun, əsəbləşmədi. Çünki o qədər də elə təkəbbürlü insan deyil. Hərçənd qürur müəyyən həddə insana lazımdır. Amma o qədər də təkəbbürlü deyil ki, dost onun balaca, məsələn, qüruruna toxunacaq bir şey deyəndə. Ona görə iki dəfə demir. Məsələn, üçüncü dəfə ola bilər, işinə zərbə vurasan, məqamına zərbə vurasan, onu da əsəbləşdin. Deməli, bunun zəif yeri buradır və yaxud əksinə. Ona görə müxtəlif istəklər ki, insanlarda istəklər müxtəlifdir, deyir, üç dəfə imtihan elə. Bir-iki dəfə ola bilər, bunun zəif yeri deyil, bunun üçün əhəmiyyətsiz bir məsələdə sən bunu əsəbləşdirdin, bu da əsəbləşmədi. Bu göstərici deyil. Bəzən ola bilər, sən onu zəif yerindən vuranda əsəbləşəcək, ona görə tələsmə. Üç dəfə, yəni bir neçə dəfə imtihan eləyəndən sonra bilərsən. Birinci ünsür özünü sevməsi, əsəbin əsas əlamətlərindəndir, qəzəbin. İkinci ünsür tələskənlik, səbirsizlik.
İnsana xas xüsusiyyətdir. Xuliqəl insan min əcəl Quranda var. Allah insanı tələskən yaratdı. Bu onun xüsusiyyətidir və bu xüsusiyyətlə mübarizə aparıb səbirli olmağı öyrənməlidir. Deyə bilər şöyle, Allah özü deyib belə yaratmışam, onda niyə qınamaldıq? Ona görə ki, bunu yaradıb, istəyir ki, bu tələskənliklə mübarizə aparsın, güclənsin ona görə. Tələskənlik, hövsələsizlik. Bu bir səbəbdir. Çox üzərində dayanmıram. Əsas səbəblərindən biri etiqad zəifliyidir. Allahı başının üstündə görmür insan. Ona görə çox hesablaşır. Nəsə əlindən çıxıb Allaha etimadı yoxdur. Ona görə hesablaşır. Allah var, onun iradəsi var bu işlərdə. Ziyan eləmisən, o ziyanı Allah tərəfindən bir imtihan kimi qəbul elə. Ruzu Allahın əlindədir. Birinin əlindən görürsən çox əsəbləşib. Niyə? Qapısını döydüm, imkanı var idi, mənə kömək eləmədi. İmkanı olub kömək eləməyənə Allah nə cəza verəcək özü bilir. Hədislər var. Amma sən niyə əsəbləşmirsən? O vermirsə, bəs Allah hanı? Allah məsləhət bilirsə, o ruzunu sənə yetirəcək. Vermirsə, axı bunun bir imtihan tərəfi var. Sən o saat qarşı tərəfi ittiham eləyib, Allah başın üzərində görsün, deyərsən, bu mənə çatmamalı idi bu ruzu. O da vermədi, Allah bilər, özü bilər. Mən onun əlindən niyə əsəbləşim? Öz vəzifəsinə əməl eləmədim. Mənə nə dəxli? Mənə nə aidiyyəti? Allaha etiqadın zəifliyidir. Özdə bunu da deyim ki, biz bəzən qəzəbi biruzə verməməyə də fəzilət sayırıq. Din bunu da demir. Din deyir, ümumiyyətlə əsəbləşmə çox şeyə. Qəzəbi içüvə salıb boğursan, qəzəbi boğmaq təkcə bu deyil ki, məsələn, kiməsə söyüş söyməyəsən, kimisə söyməyəsən. Allah deyəcək, niyə ürəyində söydün? Onu da deyəcək. Ürəyivə niyə saldın bunu? Niyə ürəyivə içüvə tökürdün bu qəzəbi? İçərdən yiyirdi. Çox adamları endoskopiya eləyirlər mədəsini. Görürlər, yara var. O yara bilirsin nədir? Nə qədər söyüşlər vardı, demirdi içində söyürdü. Onlar mədəsində yara yaradı, xora. O xoranı bir var tibbi baxımdan araşdırasan, bir də var mənəvi baxımdan. O xoranın tərkibində nə qədər söyüş var. O demədiyi söyüşlər vardı ki, içinə salıb, içində deyirdi. O xəstəlik yaradır daxilində. Allah bəzən bizdən soruşmayacaq, niyə, məsələn, filan kəsi söymədin, ya söydün, deyəcək, niyə narahat oldun? Ümumiyyətlə, bir çox məsələlər səni gərək narahat eləmiyərdi. Nə qədər kiçik adamsan ki, hər bir şeyə görə narahat oldun. Əl-Əl-Əs-Salam buyurur ki, gözəl hədisləri var məsumlarımızın. Buyurur ki, bir kəsdən xeyir intizarında olsan, bir adamdan xeyir gözləyirsən, həmişə istəyirsən ondan sənə xeyir gəlsin, birdən sənə əziyyət versə ürəyində də onu söymə. Nəticəsi bilirsiniz nə olar? Nəticəsi olar ki, o adamdan dahi sənə heç vaxt xeyir gəlməz. Allah ondan gələn xeyir qapısını sənə bağlayar. Həmişə xeyir gözləntim var. Bir dəfə də sənə əziyyət verdi. Ürəyində də ona əsəbləşmə. Xüsusilə alimlərə aiddir bu şey. Alimlərdən axı insanlar xeyir gözləyir. Xeyir gözləntisindədir. Bir dəfə görsən, onun xeyri ona gəlib çatmadı. Ürəyində əsəbləşdi alimin əlindən. Hədis buyurur ki, onun da elmindən faydalanmaq sənə qismət olmaz. Ona içində də qəzəblənər səyər. Allaha sığınsa insan, Allahı başının üstündə görsə, bilsə ki, onun əlindədir hər şey, onda aram olar. Riza haqqında danışdıq. Bir nəfər alim danışır, deyib, psixoloqların Məşəd şəhərində bir toplantısı var idi. Sonra dedilər, gedək hərəmə. Müxtəlif ölkələrdən gəlmişdilər. Apardılar onlar İmam Rızanın hərəminə. Deyir, oradan çıxmaq istəmirdilər. Deyirdilər, bu hərəmdə nə qəribə aramlıq var. Alimlərdən biri deyir ki, mən də cavab verdim ki, çünki adı Rizadır bunun. Adı Rıza. Rıza yəni razılıq. Burada başdan ayağa razılıqdır. İnsan Allahdan razıdırsa, kimin əli ilə ona zərbə deyib, o adamların əlindən əsəbləşmir. Çünki əsas Allahdan görür hər şeyi. Qəzəbi doğuran başqa səbəblərdən biri də rəhəmsizliyidir. İnsanlara qarşı rəhəmsizliyi. Mən bir dənə sizə düstur deyim, təcrübə eləyin. Hər bir tanımadığınız adam da sizə bir çobutluq və pislik elədi, ona qarşı qəzəblənməmək üçün elə düşünün ki, sizin ən sevimli adamlarınızdan biridir bu. Bəzi adamlar var ki, çox istəyirsən, neynəsə keçərsən onun üçün, bu rəhmin əlamətidir.
O kadar çok istiyorsan, deysen daha bu benim çok istediğim bir adamdır. Her yoldan geçen adama belə rəhmətlə baksın insan. Bu şekilde baksın. Maşını sürürsen biri geldi birden çıxdı qabağa. Adam var söyür, heç qoymur o keçsin. Adam var qorxur söyməyə ki, söyərəm, o da gələr bir şey deyər. Bir şey olar, diyana bilmərəm qarşısında. Çoxumuzun cürətimiz çatmır söyməyə. Ona görə yox ki, əxlaqlı adamıq. Qorxudan söyüş söymürük ki, mən söyərəm, o da deyər. Bəzisi söyür, bəzisi də söymür, ürəyində söyür. Dindiriz ürəyində də qaza bilənmə. Dinən ki, inşallah fikirliydi, bilmirdi. Elə bil ki, ən yaxın adamındır. Bu, yaxşı insandı əslində. Bu çox dəyərli insandı indi bilməməzlikdən. Amma yox, sübut olundu sənə ki, bu ədəbsiz adamdır doğrudan da. Onda necə? Onda da ona ürəyin yanırsa, yenə də onun dərdini çəkir. Deyirəm, bu niyə belə ədəbsizdir? Bizə gülməli gəlir ha, bu şey. Belə adamlar olar. Amma din bizi belə ruhiyyə sahib olmağımızı istəyir. Nə bilim, din belə istəyir axır ki. Biz də 50 il gülürük ki, belə adam olar, sən də danışsın, peyğəmbər yox. Xeyr, peyğəmbər yox. Vəl kazimin əl-qeys. Quran möminlərin əlaməti olaraq deyir. Qəzəblərini kazimul qeys, özdə bilirsiniz kimdir? O yox ki, yenə deyirəm, içində salır. O ki, qəzəbi əridir, yəni qəzəblənmir. O qədər rəhmətlə, mərhəmətlə yanaşır ki, ona pislik eləyən insanı görəndə ki, buna ədəbsiz deyilir, o qədər onu sevir ki, o insanı mərhəmətlə baxır ki, deyir, kaş bu insan belə olmazdı, onu dua eləyir. Fikrini bu məşğul eləyir, da bunun buna elədiyi pislik yaddan çıxır. Bax, bu möminin xüsusiyyətidir. Axırıncısı nədir? Sözümü bitirirəm. Axırıncısı qəzəb. Bin təzahür eləməsinin səbəblərindən biri nəfslə mübarizə adətinin olmamasındadır. İnsan bəzən nəfslə mübarizəni məşq eləmir. Bəzi adamlar var, çox özünü sevən adam deyil. Çox da pis adam deyil. Amma bir eybi var bu yazığın ki, özü ilə mübarizə aparmağı məşq eləmir. Pis adam deyil, amma özü ilə mübarizə aparmır. Belə adamlar çoxsu cəhənnəmə gedir. Belə yaxşılar. O yaxşılar ki, özü ilə mübarizə aparmır, o yaxşıların çoxu cəhənnəmdə olacaq. Cəhənnəm elə bilirsən, ancaq pis adamların yeridir. Nəfslə mübarizə aparmayan yaxşılar da xarab olur və cəhənnəmə gedir. Sən özünlə mübarizə aparmırsan, sadəcə demişəm bunu, 100 dəfə demişəm. Belə də belə gətirib ki, yaxşı xüsusiyyətlərim var. Məsələn, bu güləruz adamdır. Deyirsən, maşallah, gözəl əxlaq sahibidir. Səbr elə, bunun ailəsi belədir. Bütün ailə üzvləri sakit güləruz adamlardır. Demə, bu nə əxlaq sahibidir? Bu güləruzliyin içində mübarizə yoxdur. Nəfslə mübarizəsi yoxdur bunun. Bəzən də çörəyə güləruzliyidən çıxır. Elə də adamlar var. Cəmaatın üzünə gülməkdən çörəyə çıxır. Bəzi Allah göstərməsin, bizlərdən uzaq eləsin, ola bilər bir adam ruhanı olsun, minbər əhli olsun, din xadimi olsun, ona buna təbəssüm eləməklə, üzünə gülməklə tərəfdar toplasın başına yıxsın ki, bunu sevənlərin sayı çoxalsın. Adam var elə baxır, hamının üzünə gülür. Demə, bu nə əxlaqlı, gözəl adamdır. Bəzən xoş əxlaqdan çörəyə çıxır. Ona buna gülüb, baş əyməkdən nəsə əldə eləyir həyatda. Ona görə mübarizə məsələsi önəmlidir. Vay, o gündən 5-10 dənə belə mübarizəsiz yaxşı xüsusiyyətin oldu atanadan gəlmə. Sən də mübarizə aparmadın, bu 5-10 xüsusiyyət sən aparacaq cəhənnəmə. Bu yaxşı xüsusiyyətlər. Hərəsi bir nəfsani istəyin quluna çevriləcək bu istəyirlər. Mən nə qədər danışıram, doğrudan da heyran qalıram ki, bu din nə qədər incə bir dindir. Nə qədər gözəl bir dindir. Və sözümün sonunda bunu deyim, yaxşı ailə, yaxşı ev, o ev deyil ki, insanlara ancaq bəzi yaxşılıqları tanıttırsın övladlarına. Yaxşı ev, o evdir ki, uşaqlara qəzəblə mübarizəni öyrətsin, təlim etsin, göstərsin. Uşaq görsün ki, ata ananı qəzəbləndirəndə ana həlimdir. Ana atanı qəzəbləndirəndə ata qəzəblənmir. Olur da ailədə. Bir gün ola bilər ki, yeməyi biraz gec gətirsin. Bir gün ola bilər ki, kişi nəsə bir əsəbləşsin, qadına bir söz desin. Uşaq görəndə ki, bu buna əsəbləşmir, o buna 100 dənə hədis oxumaqdan onun üçün daha əhəmiyyətlidir. Gözü ilə görsün ki, burada hamı qəzəbini udur evdə. Bu ailə gözəl ailədir. İmam Hüseyn əleyhissalamın ailəsi kimi ki, deyir,
Yezidin məmurlarından biri gəldi, əsirləri artıq Mədiniyə aparanda Şam şəhərindən gəldi, dedi Yezid icazə versin sənə bu ailə haqqında bir söz deyim, qorxuram məni cəzalandırasan, dedi yox deyinən, dedi amma nə gözəl ailədir bu. Yol boyu o qədər onlara zülm elədi, əziyyət verdi, birindən bir kəlmə xoş olmayan söz eşitmədi. Bunlar nə qədər özünə hakimdilər, körpə uşağından yaşlı adamlarına qədər, qadınlarına qədər, nə qədər həyalı və özünə hakim insanlardı, dözümlü insanlardı. Ailə insana bu hissləri aşılayarsa dəyərlidir, bu hissləri aşılayarsa bu tərbiyə verib, yoxsa otur səhərdən axşamazan, oğlum bu pis şeydir, oğlum bu yaxşı şeydir, demirəm, et danışma, danışan mı o 10-cu dərəcəli məsələdir. Görsün ki, ata, ana özü ilə mübarizə aparır. Ailə insana özü ilə mübarizəni öyrətsə, onda dəyərli ailədir və dəyərli tərbiyədir. Yaudu billahi minəş.